Bugün Sumqayıta ilk qar yağıb. Bir çox insanlar düşünürdü ki, yağan qar problemlər yaradacaq. Amma bu heç də belə olmadı. Çünki Sumqayıt şəhər icra hakimiyyətinin qabaqlayıcı tədbirləri nəticəsində yollarda vəziyyət normal hala salınıb. Belə ki, icra hakimiyyətinin tərkibində yaradılan operativ qrup tərəfindən işlər nəzarət altında saxlanılıb. Səhər saatlarından etibarən Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi şöbəsi əməkdaşlarının müşayiəti ilə Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin tabeliyində olan Təmizlik Departamentinin əməkdaşları tərəfindən yollara duz və qum səpilib. Avtomobillərin hərəkətinin normallaşdırılması üçün mühüm işlər görülüb. Mənzil istismar sahələri tərəfinə mikrorayon və məhəllə daxili yollar, o cümlədən səkilər təmizlənib. Hava şəraitini nəzərə alaraq şəhərdə fəaliyyət göstərən Azərqaz İstehsalat Birliyinin Sumqayıt qaz istismar sahəsi, Azərişıq Səhmdar Cəmiyyətinin Şimal Regional Enerji Təhcizatı və Satışı İdarəsi, Sumqayıt Elektrik Şəbəkəsi və Azərsu Açıq Səhmdar Cəmiyyətinin Sumqayıt Su Kanal İdarəsi də gücləndirilmiş iş rejimində çalışır. Hər üç qurumdan bildirilib ki, heç bir problem yoxdur və şəhər fasiləsiz olaraq qaz, işıq və su ilə təmin edilir. Havaların şaxtalı və qarlı keçməsindən alaqadar tam heyətlə gücləndirilmiş iş rejiminə keçmişik. Sumqayıt şəhərinə hal-hazırda mənbədən gələn suyun normal səviyyədədir. Abonentlərimiz içməli suyla təmin olunur. Suyun təminatında heç bir problemimiz yoxdur. Havaların şaxtalı keçməsindən əlaqədar xırda qəzalar və yaxud da digər qəzalar olanda operativ şəkildə həll olunur. Hal-hazırda gördüyümüz kimi də qəza baş verib, binanın su təchizatında xırda problem yaranıb, əməkdaşlarımız tərəfindən aradan qaldırılır. Gücləndirilmiş iş rejimində çalışan qurumlardan biri də təcil yardım stansiyasıdır. Vəziyyəti nəzərə alaraq təcil yardım stansiyası tam gücləndirilmiş iş rejiminə keçib, heyət tam heyətlə iş yerindədir, öz vəzifəsini yerinə yetirməkdədir. Maşınların da sazlığı nəzərə alınaraq daha diqqət verilir onlara və bugünkü gündə bütün avtosanitar nəqliyyat vasitələrimiz hamısı saz vəziyyətdə xidmətdədir və təcil yardım stansiyası olaraq vətəndaşlarımızın xidmətindəyik. Sumqayıt şəhər polis idarəsi qarlı şaxtalı havada sürücülərin, sərnişinlərin, piyadaların və ümumilikdə şəhər sakinlərinin təhlükəsizliyini təmin etmək məqsədi ilə gücləndirilmiş iş rejimində çalışır. Şərəfli peşə sahibləri günün 24 saatı yollarda keşiş çəkərək bizlərin təhlükəsizliyini təmin edir. Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi şöbəsinin əməkdaşları mövcud şəraitdə yolda qalan nəqliyyatların sürücülərinə köməkliyini göstərir, yolu keçə bilməyən piyadaların hərəkət etməsini təmin edir, yarana biləcək qəzaların qarşısını almaq üçün yüksək səviyyədə xidmətini aparır. Budur Azərbaycan polisi. İstənilən hava şəraitində çalışaraq vətənə layiqli xidmət göstərir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.